Gənc mütəxəssis İslam əslən Səlyandandır. Uşaqlıqdan dəqiq elmlərə göstərdiyi maraq və çalışqanlıq sayəsində o yüksək balla Azərbaycan Dövlət Neft və Sənaye Universitetinə qəbul olunur. Lakin gənc mühəndisin qismətində xaricdə təhsil almaq da varmış. Mən xaricdə təhsil dövlət proqramı çərçivəsində öz təhsilimi Cənubi Koreyada almışam. Cənubi Koreyanın KAIST Universitetinin məzunuyam. Bu universitet ən yüksək elm və texnologiya universitetidir və mühəndislik sahəsində Koreyanın ən nüfuzlu universitetidir. Orada biliklərə yiyələndikdən sonra Azərbaycana qayıtmışam. Hal-hazırda o bilikləri öz istehsalatımızda tətbiq etməkdəyəm. Artıq 3 ildir ki, İslam mühəndislik karyerasının ilk pillələrində irəliləyir. O, Bakı Şipyard gəmi qayırma zavodunda mühəndis elektrik kimi çalışır və illərlə qazandığı bilikləri sevdiyi işinə tətbiq edir. Arxa fonda gördüyünüz bizim hal-hazırda işlədiyimiz gəmilərdir. Bunlar təmir üçün Bakı Şipyard zavoduna gəliblər. Biz burada bir sıra elektrik işlərin və digər işləri də həyata keçiririk. Bundan əvvəl bizim Xankəndi adlı iri miqyaslı bir layihəmiz olmuşdu ki, Xankəndi sualtı tikinti gəmisidir və həmin gəmidə də biz bir sıra sistemlər həyata keçirmişik. Bizim yeni proyektlərimiz var, Ropax bərə tipli və tankerləri mən qeyd etmək istəyirəm. Hər iki tankerə elektrik mühəndisi kimi mən vəzifələndirmişəm. Bugünə kimi qazandığımız bütün bilgi və bacarıqları hal-hazırda işlədiyimiz Bakı gəmi qayırma zavodunu tətbiq etməkdəyik. Bundan olduqca qürur duyuruq və məmnunuq. İslam bugün də təhsilinə davam etdirir. O, magistraturanın son pilləsindədir. Tezliklə doktoranturaya sənəd verəcək və arzuladığı ali təhsili əldə edəcək. Çox şadam ki, dövlətimiz mən və mənim kimi bir çox mütəxəssislər üçün bir sıra imkanlar yaratmışdır ki, işləyə-işləyə öz təhsillərini davam etdirə bilirlər. İnanıram ki, kariyerə baxımından məni xoş gələcək gözləyəcək.